Düşmür ağla. Sizi də qanınıza belə. Onu öldürmək istədim. Vallahi görürüm. Farsda seçilmiş həbs tapmışam tədbiri hökmü qanun olmasına. 2023-cü il iyulun 30-na keçən gecə Sabunçu Tibb Mərkəzində aldığı bıçaq xəsarətlərindən 1997-ci il təvəllüdlü Bəkir Qəmbərovun ölməsi barədə 31-ci polis bölməsindən Suraxanı rayon prokurorluğuna məlumat daxil olub. Məlum olub ki, ondan başqa xəstəxanaya bıçaq yaraları ilə İmamverdi Quluzadə və Şahin Əhmədov yerləşdiriliblər. Hadisə Bülbülə qəsəbəsində baş verib. 2 gündən sonra Quluzadə və Əhmədov cinayət məsuliyyətinə cəlb olunublar. 30 iyul 2023-cü il tarixli baxış keçirilməsi protokolundan görünüb ki, hadisə Bülbülə qəsəbəsi Samir Əliyev küçəsi 139 saylı fərdi evin heyətində baş verib. Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Bəkir Qəmbərovun bədən səthində 5 ədəd bıçaq yarası aşkar edilib. Ölümünə ürəyin və ağciyərin zədələnməsindən baş vermiş kəskin qan itirmə şoku səbəb olub. Avqustun 1-də Sabirabad rayon sakini 1997-ci il təvəllüdlü İmamverdi Quluzadə və Gəncə şəhər sakini 1986-cı il təvəllüdlü Şahin Əhmədovun barələrində rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaqla müəyyən edilib ki, iyulun 29-u saat 21 radələrində İmamverdi Quluzadə əvvəllər qeyri-rəsmi nikah münasibətlərində olduğu Səbinə Həsənovanın yaşadığı ünvana gəlib. Zorla sonuncunun evinə daxil olub. Həmin vaxt hamam otağında olan əvvəllər tanımadığı Bəkir Qəmbərovu görüb şəxsiyyəti ilə maraqlandıqda o Səbinə Həsənovanın əri olduğunu bildirib. Bunu eşidən İmamverdi Quluzadə qadını yalan danışmaqda günahlandırıb və mübahisə etmədən həmin ünvandan çıxıb. Kirayədə qaldığı Nərimanov rayonu Daş Kərxanası küçəsində yerləşən evə qayıdıb. Dostu Şahin Əhmədovun telefonundan Səbinə Həsənovaya zəng edib başqa şəxslə yaşaması barədə ona məlumat verməməsinin səbəbi ilə maraqlanarkən aralarında mübahisə yaranıb. Ünvandan nalayiq ifadələr işlətdikdə Bəkir Qəmbərov müdaxilə edərək telefonu Səbinə Həsənovadan alıb və söhbətə aydınlıq gətirməsini tələb edib. Bir-birlərinin ünvanından söyüş söydükdən sonra Bəkir Qəmbərovu yaşadığı qadının qarşısında alçaltmaq məqsədi ilə saat 23 radələrində Şahin Əhmədov və Anar İbrahimovla birlikdə həmin ünvana qayıdıb. Səbinə Həsənova qarşılarına çıxıb onları nizam-intizama dəvət etsə də Şahin Əhmədov zor tətbiq edərək əli ilə onu kənara itələyib və iradəsi ziddinə içəri girib. Başı ilə Bəkir Qəmbərovun üzünə zərbə vurub. Cavab olaraq Bəkir əlindəki bıçaqla Şahinin qarın nahiyəsinə xəsarət yetirib. Sonuncu yaralı halda evdən küçəyə qaçıb. Əlində bıçaqla Şahini təqib etdikdə İmamverdi şalvarından cib bıçağını çıxarıb Bəkirin üzərinə gedib. Sonra Qəmbərov qaçıb qonşunun heyətinə girib. Arxasınca qaçaraq Bəkirin sinəsinə və qarnına çoxsaylı zərbələr endirib. Bu hərəkəti ilə İmamverdi Quluzadə zərər çəkmişi qəsdən həyatdan məhrum edib. İş üzrə dindirilmiş İmamverdi Quluzadə bildirib ki, əvvəllər qeyri-rəsmi Səbinə Həsənova ilə yaşayıb, bir övladları dünyaya gəlib. İyulun 29-da görüntülü danışarkən qadın uşağa paltar almaq üçün 30 manat pul lazım olduğunu deyib. Buna görə də axşam Səbinə Həsənovanın yaşadığı ünvana gəlib. Qeyd edilən cinayət işi üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1, 221.3-cü maddələri ilə şübhəli şəxs qismində tutulmuş Quluzadə İmamverdi Qurbanoğlu. Etirazınız var? Etirazınız var. Buyurun. Oradan qəsdən öldürmə gedir. Onu qəsdən öldürməmişəm. Orada niyə yazılır? Yəni Cinayət Məcəlləsinin Mən qəsdən öldürməmişəm. Bax görürsən, orada səhv məlumat yazılır. Şəxsən mən izahatla da onu qəsdən öldürəcək izahat verməmişəm orada. İfadəndə indi növbəti mərhələdə bildirərlər istintaqın Yəni gedişində. orada birbaşa sən mənim üstümə o yüklənir, birbaşa düşür. Mən şəxsən etiraz edirəm. Qurbanov Bəkiri mən qəsdən öldürməmişəm. Nə də ki öldürmək niyyətim olmayıb onun. Şəxsən mən onu söhbət etmək üçün, o qadını tanımaq üçün demişəm ki, söhbət edək, o qadını sən də tanı, mən də tanıyım. Yəni, o Siz 1 avqust 2023-cü tarixdə şübhəli şəxs qismində ifadə verirsiniz. Bu ifadəndə göstərdiyin xüsusiyyətləri bizə göstər. Sonra da əyani olaraq bizə yerində göstərərsən, qeyd elədiyin xüsusiyyətlərdə istintaqın gedişində hüquqi qiymət verərik. Qadınla danışdım. Qadınla, hansı qadınla? Səbinə Həsənova. Səbinə Həsənova kimdir? Oradan bir dənə bizə deyən. Səbinə Həsənova. Danışdırım. Yəni səninlə əlaqəsi nədir? Ona deyin, hansı əlaqədə olmuş Səbinə Həsənova? Səbinə Həsənova sadəcə uşağımın anası olduğu üçün və bildirdiyim üçün ki, yəni uşağımın anası olduğu üçün mən ona əlaqə saxlayıram və hər zaman da gedib gəlişim var. Aynı moment oldu ki, mən ona demədən onların evinə getdim. Nə vaxt getdin? 29-u avqust. İyul. İyulun 29-da axşam saat 9 radələrində mən onların evinə getdim. Və ona demədim ki, yəni onlara gələcəyimi deməmişdim öncədən. Və ona qabaqcada yəni demədiyim üçün də yəni mən bu hadisə ilə inşallah ki, üzləşdiyimi gördüm. Hansı hadisə ilə üzləşdiyini gördün? Getdim ki, və sonra WhatsApp-da yazdım ki, mən gəlmişəm, buradayım, qapının ağzındayım. O isə mənə müsadə... Hara getmişdin? Ünvanı bilirdin də, yəni hansı ünvan idi o? Ünvan, nərim, yeni romanıdır da, inşallah. Yəni, əvvəlki adının yeni romanı hazırda Bülbülə qəsəbəsidir. Bülbülə qəsəbəsi, bəli. Siz ora gedəndə, yəni həmin vaxta kimi Səbinənin bildiyi başqa bir şəxslə ailəli olduğunu, evli olduğunu bilmirdiniz. Bəli, bəli. Yəni, Hadisədən əvvəl Səbinə ilə əlaqəniz var idi, belə deyək, münasibətiniz, danışığınız. Bəli, bəli, hər zaman danışığım var idi. WhatsApp üzərində, telefon üzərində, yəni danışırdım, görüntülü də danışmışam WhatsApp-la. Və belə zəng ilə də danışmışam, yəni get-gəlim də var. Bir dənə olar, icazə verirsiniz, danışsa, siz deyirsiniz, əlaqəm var idi, WhatsApp-la danışırdım, görüntülü. Sizin ondan ümumiyyətlə, faktiki olaraq ayrılmışsınız da nə vaxtdan? Ər-arvad münasibətləriniz var idi, ya yox? Nə vaxtdan kəsilmişdi o? Ər-arvad şeyimiz çoxdan kəsilir. Çoxdan kəsilmişdi. Bəli. Və siz necə hesab edirsiniz ki, o sizə vəzifəsi idi, desin ki, mən ərə getmişəm, neynəmişəm, ya yalan ya düz danışsın. Vəzifəsi idi onun demək sizə? Vəzifəsi oldu ki, bəli, mən uşağıma sahib çıxmaq üçün o mənə demiş ki, bəs evlənmək istəyirəm və mən ailə qurmaq istəyirəm. Dedim, lap yaxşı, ailə qurmaq istəyirsənsə, mən də uşağıma sahib çıxmaq istəyirəm. Təzədən evlənərik, lap ailə qurarıq. Sizin aranızda rəsmi nikah var idi? Xeyr. Uşağın atalığı müəyyən olmuşdu? Belə, yəni, sənədlər sübat yoxdur. Doğum haqqında şəhadətnamə alınıb uşağa? Onu bilmirəm. Yəni, siz heç nəyi bilmirsiniz da, belə. Biraz bərkdən danış. Günorta saat 3-də danışandan sonra, onlara əlaqə saxlayandan sonra və ona axşam gələcəyimi bildirməyərək gəldim və isə burada WhatsApp-da yazdım ki, bəs belə-belə mən qonaq qəbul edirsən. Qapının ağzından? Bəli, bu qapının ağzından. Bu isə mənə xeyr, müsait deyiləm deyərək dedi. Mən o xeyr, müsait deyiləm deyəndə isə mən həmən o küncə gedərək və oradan təzədən yazdım ki, bunu mən qapının ağzındayım, qapını açın. O moment onu yazanda isə gördüm ki, oradan rahat görsənir içəri. Orada rahat içəri görsənir. Hardan baxdın? Gəl bir dənə bax, oradan içəri görsənir. İçərini? Bəli. Bütündən görsənir, bir neçə görsənir var. O pəncərədən gördüm ki, hamamdan bir nəfər işıq gedir. Pəncərədən nə gördün? Pəncərədən gördüm ki, evdən bu otaqdan bir nəfər işıq gedir, keçdi otağa. O birisi yan hamama tərəf. Hamama girdiyini gördüm. Oradan aşandan sonra, oradan birbaşa gəldim bura. Buradan isə qapını içəri keçəndə isə qapının üzərində Səbinə Həsənova açdı. Bu qapını açaraq mən isə içəri girdim. Burada içəri girəndən sonra bu qapının bax düz burada dayandığım anda Səbinə Həsənovaya dedim ki, bəs bunlar kimdir? Dayan, bu nə hadisələri törədirsən, nə olan şeylərdir bunlar? Niyə bunu mənə eləyirsən də? Bu nədir bu belə? Nədir yəni ki, nə? Yəni bu etdiyin hərəkətlər nədir? Hansı hərəkət? Bu evin içindəki kimdir də? Yəni o, mən gördüm axır hadisələri. Ona deyərək ki, yəni bildirdim ifadəmi ki, yəni bu kimdir evdə? Dedi ki, başlayır mənim buna müdaxilə göstərir ki, inkar edir də yəni. Sən kimi deyirsən, kimi deyirsən, nədən danışırsan sən, nə söhbət deyirsən. Mənə inkar edir. Mən gördüklərimi isə mənə inkar edir ki, yəni belə şeylər olmayıb. Dedim axı gördüm. Yəni nə deyir? Deyirdi evdə adam yoxdur. Yəni bəli, yəni evdə heç kim yoxdur da, yəni nəyə görmüsən sən, yalandan danışırsan. Mənə iftira atırsan, yəni belə demək istəyirdim. Mən isə dedim, mən heç bir kəsə iftira atmıram da, yəni mən gördüyümü deyirəm sənə. O moment isə bunun sözünə baxmayaraq, bəzəndən bax bu qaydada gələrək və bu qaydada isə əlimi atıram qapıya. Belə əlimi atıram qapıya ki, qapı içərdən bağlıdır. Yəni, gördüm ki, yox da, bu açılmır, içərdən bağlıdır. Və qapını belə döyərək başladım ki, yəni biraz belə yox, yəni biraz möhkəmcəsini döyərək ki, sən kimsən, və çıx söylə görüm, nə gəlirsən bu evin içində. Yəni qapı içəridən bağlı olduğu üçün biraz da səs-küy saldım ki, çıxsın. Bir xeyli müddətdən sonra o insan çıxandan sonra elə bax buradaca söhbətimizi bildirdim. Mən ona fikrimi bildirdim ki, sən kimsən və nə gəzirsən burada? Bu evin içində nə gəzirsən, nə edirsən burada? Və bəs o qayıdır mənə deyir ki, o da mənə qayıdır ki, sən kimsən burada, nə gəzirsən burada? Dedim, mən bəs balaca uşağı göstərdim. O uşaq mənimdir, dedim, bəs mən uşağın atasıyam. Bu qayıtdı ki, bəs mənə ki, mən də bunu evlənmişəm bundan, belə, elə biz evlənmişik. Bu evlənmişəm deyəndə isə Bəkir adında oğlan buradan çıxan. Isə dedim, mən lap yaxşı, evlənmirsən, bəs evlənmirsən, elə bu momentdə mənim ağlıma bu gəldi. Dedim, bəs evlənmirsən, hamama niyə qaçıb girirsən? Çıx şöyle qapını aç da qabağıma sən çıx. Qadın niyə çıxır ki, evin qapısını açır? Sən hamama niyə çıxır girib, bəs qapını içəridən niyə bağlayırsan? Və buna fikrimi bildirərik ki, bu mənə deyir ki, mən tualetə girmişdim, nə bilim, nə eləmişdim. Dedim, mən xeyr də, yəni bu bəhanədir də bunların hamısı. Qadın isə qayıtdı ki, hə, biz həqiqətən də evlənmişik. Mən isə səbrim bunu buraxaraq Səbinəyə qayıtdım ki, bəs sən evlənmirsən, mənə niyə demirsən? Bugünkü gündə ki, biz danışmışıq, bugünkü gündə bu səninlə yazışmışıq, görüntüdə də danışmışam, amma sən neçə gündür və bu nə qədər vaxtda mənə deməmişsən ki, evli olduğumuzu. Uşağıma görə gəlib gedirəm və gələcəm də, gedəcəm də. Sadəcə evləndiyini sən mənə bildirməlisən. Sən nə vaxt bildirirdin ki, mən, ki, yəni bunu sübut eləyəcəm ki, mən evlənmişəm. Neçə nəfərin yanında evləndin? Necə evləndin? Kimlərin yanında evləndin? Və bunu bildirmək istədim ki, yəni bilsin, mənə sübut eləsin ki, həqiqətən də biz evlənmişik. Neysə, gördüm, yox elə. Qadın da deyir ki, bəs mən sənə deyəcəkdim, nə bilim, nə elədim. Dedim, heç nə. Aynı onu isə o, bax, həmən o yerə qoyaraq, əlindəki sumkanı. Uşaq da balaca Məryəm var indi, qızın qucağındakı uşaq. O isə gəldi yanıma, onun bir dənə şirniyyat açdım, verdim uşağa isə. Sonra da Səbinəyə dedim ki, mənə fil teatrı gətir, o sərinləşdiricini. Ki, mən gedim də, yəni, həqiqətən də evlənmişsiniz, amma bu belə qalmayacaq. Sən bunu mənə sübut eləyəcəksən və dəqiqliyi ilə bildirəcəksən ki, mən evlənmişəm. Ondan sonra mən də gedəcəm öz işimə. Sizin burada olanda nəsə dava, davamız, dalaşımız xeyr, heç bir dava dalaşımız olmayıb. Çünki mən ona heç bir xətər də törədə bilməzdim, nə də ki, etmək fikrim yox idi. Çünki yanımda uşaq qıçımdan yapışmışdı. Hara getdiniz? Qaldım Koroğlu'ya, Koroğlu'da qaldım evə getdim. Koroğlu metro stansiyası yaxınlığında. Gələndə isə qapını döydüm, üzmə bizim evimizə qonaq gəlmiş, 3-4 günlük qonaq gəlmiş, ana və dostumuz var, kəndçimiz. O gəlmişdi bizə. Hansı kənddə yaşayırsınız siz? Samux rayonunun Koroğlu kəndində. O özümü pis hiss elədiyim halda isə Şahini qucaqlayaraq onunla halda qaldım ki, həqiqətən də sən düz demişsən ki, bu qadından uzaq olmaq lazımdır. Şahin nə demişdi ki sizə? Şahin nə demişdi ki, yəni ondan uzaq dur. Hansı səbəbə? Yəni o qadın sənə ailə olmayacaq. Niyə bunu demişdi? Yəni nə bilirdi Şahin bunu dedi? Yəni, çünki bir də birinci səfər mənim evimdə qalaraq o qadın məni atıb getdiyi üçün. 2021-ci il. Nə qədər? Neçə ay müddətə? Yəni 5 il 6 ay belə olar. 6 ay müddətə yaşamısınız. Bəli. Sonra Səbinə gedib, necə ayrılmışsınız o hissəmlə? O hissədəki Səbinənin öz istəyi ilə evdən çıxıb gedir. Niyə ayrılmışdı sizdən? Hansı səbəbə? Yəni orada heç bir güclü səbəbimiz olmayıb. Nə də ki, dava qırğınımız olmayıb. Sadəcə öz istəyi ilə, xoşlamadığı üçün nəsə. Hə, Şahin də bu səbəbdən deyirdi ki... Bəli ki, bu səbəb, yəni səni atıb getdiyi üçün ondan sənə qadın olmaz. Deyərək ki, mənim hər dəfə deyirdi ki, o qadından uzaqdır, onunla əlaqəni kəssin. Onunla münasibətdə olmadan, yəni əlaqəni kəssin, onunla danışmır. Mən isə o qardaşı eşitməyərək yenə də onunla əlaqə saxlayırdım. Siz zəng etdiniz? Bəli, mən zəng etdim. Niyə Şahin telefonundan? Çünki mənim telefonumu açmırdı, onun üçün. Onu... Zəng eləmişdiniz yolda gələndə? Bəli. Telefona cavab verməmişdi? Bəli. Nəsə bunların arasında mübahisə, belə deyək də, nalayiq ifadə, söyüş. Elə bir güclü söyüş münaqişə olmadı. Elə bir güclü deyəndə ki, yəni söyüş olub güclü olmayıb, yəni bunu demək istəyirsiniz. Yəni belə deyim də, yəni ay qancıq bundan uzaqdır. Telefonu söndürürlər, sonra təzədən onun yanındakı oğlan yenidən zəng edir. Bəli, Bəkir öz telefonu ilə, Şahinin qardaşının telefonunu edir. Öz telefonu ilə Şahinin telefonu ilə. Bəli. Buyur. Niyə mən xanımı təhqir edirsən yəni? Danışırsan yəni, niyə söhbət edirsən? Niyə narahat edirsiniz bizi? Biz evlənmişik deyərək. Şahin də ona bildirir ki, sən onu tanımırsan yaxşı da, yəni qadını sən yaxşı tanımırsan. Yəni anar məsələni bilmirdi hara gedirsiniz? Xeyr, onun heç bilmir. Bunu bildik, yaxşı. Bəkir sizi çağırır özü, yoxsa siz özünüzü deyirsiniz ki, evdə olub gəlirik? Bəli, çünki o bizi çağırır evdə, mən evdəyəm, gəlin evdə söhbət edəyim. Bir dənə söz deyək sizə. Bəkirlə Şahin arasında nəsə söyüş olur, belə deyək, buna ya bu ona, belə deyək. Xeyr, onun heç bir söyüşü olmur, sadəcə bunu deyir ki, gəl, belə deyim də, yəni Şahinə deyir ki, Şahin deyir ki, yaxşı evdə sən evdə alınmaz da, Şahin deyir. Ki, evdə alınmaz, deyir, qıraq yerdə oturaq söhbət edir. O da deyir ki, xeyr, mən evdəyəm, gələ bilirsən, gəl, gəlməyəndə belə belə olsun. Belə belə olsun nədir? Təhqir edir də, yəni Şahin. Dayanan yerdə təhqir elədi, yəni? Bəli. Şahin onu təhqir eləməmişdi? Xeyr, Şahin onu heç təhqir etməmişdi. Çünki Bilim il olsun nə, yəni ailə üzvləri söyür, özünü söyür, nə Bəli, deyir? var yoxsa söyüş söyür. Yəni, Gəlməyəni yəni. Bəli, Kim gəlməyəndə söyür? yəni belə olsun, Şahinə deyir. Bəkir Şahinə deyir. Ha. Bəli, Bəkir Şahinə deyir. Sən deyirsən gedək söhbət edək. Bəli, Şahini mən durğuzuram ki, dur gedək, yəni söhbət edək, bu söhbəti aydınlaşdıraq. Mənim üçün də aydın olsun ki, yəni mən də bilməm. Aha. İşimi bilim də, yəni. Bəli. İkinci dəfə gəldiyin hissəni danışın. Kim kim gəldi? Kim birinci girdi? Kim harda dayanmışdı? Bizim səfər isə gələndə taksi ilə gəldik. Aha. Və buradan düşdük. Səbinə Həsənovla mən burada söhbət edərək. Burada söhbət edirdiniz. Bəli. Aha. Şahin isə qapını açmağa çalışdı. Qapını açanda isə qarşısına şey çıxdı. Bəkir. Hı -hı. Bəkir qapını çıxdı. Bu qapını açdı və içəri daxil olundu. Bəkir hardaydı? Qarşıladı Şahini. Elə bax. Siz burada dayanmışdınız Səbinə Bəli, ilə. bax, buradaca dayanmışdı. Şahin buna salam vermək istəyəndə salam verdi. Səslə eşitdim bunun salam verdiyini. Salam verəndə isə eşitdim. Səbinənin məndə biraz səsli danışırdıq. Həqiqətən də sporumuz səsli gedirdi ki, bəs o mənə çığırır ki, niyə gəldiniz, biz evlənmişik, ailə qurmuşuq, niyə dağıtmaq istəyirsən mənim ailəmi, bəs belə. Mən də ona deyirəm ki, bəs ailə qurmusan, vaxtında deyərdim mənə. Orada deyirdiniz sizə. Bəli, biz aşağıda. Burada hansı proses baş verirdi? Əl atdı deyəsən. Onu hiss edirəm ki, əl atdı. Çünki nəyə görə? Mən görmədim. Çünki onunla başım qarışıq olduğum üçün içəridən nə hal verdiyini gözümlə yəni görmədim. Nə də ki onun kəllə vurdığını da mən şahid olmadım. Deyir, məsəl üçün qadın deyir Şahin ona kəllə vurub mən belə. Yəni o prosesi mən görmədim, nə də şahid olmamışam. Həmin vaxt başqa nəsə Bəkir söz dedi, Şahin söz dedi, yoxsa Xeyr, necə? xeyr. Həmin anda isə mən Salamın qarşılığında bıçaq vurdu. Bunu demək Bəli, istəyirsən? bəli. Yəni o təzədən qayıdıram mən. Tutmayıb yox, sən özün nəyin görüb, nəyin şahid olmusan? Mən Nəyə onun şahidi əsasən oldum ki, bax belə qaydamda mən gördüm ki, Şahinə bıçaq atır. Bir dənə bax beləsinə bu qədər Şahinə bıçaq atır. Şahin isə onun qolunu vurur, dala qaytarır. Təliyir. İkinci səfər Şahinin vuranda isə Şahinin burasından bıçaq girir. Burasından. Onun əlində yekə qənaət olduğunu görürəm ki, onda. Təzədən Şahinin burasına bıçaqla vurandan sonra Şahin bunu belə müşnü təliyir. Bu tərəfdən, Sinəsindən bu yumruq tərəfdən, vuraraq, bəli. Hə. Vuraraq təliyir və həmin qapını özü çölə çıxarır. Qapını çəkir əli ilə saxlayır ki, biz mənə də çığırır ki, qaçın bunun əlində bıçaq var. Və məni yaraladı da. Mən isə Səbinə burada sporlaşır, sporlaşır. Səbinə bax deyəcək, təliyirəm ki, çölə çıxın, qaçın da. Səbinə də məni tuturdu. Birinci buradan qaçan kim oldu? Buradan birinci mən çölə çıxdım. Çünki o qapını tutmuşdu deyə. Səbinə ilə mən çölə çıxdım. Bax bu vəziyyətdə. Bu vəziyyətdə Səbinə ilə bura kimi gəldi. Səbinə də əli yaxından mənim möhkəm tutub, buraxmır əlimi. Əlimi ki, mən də qaçım. Məni buraxmır. Niyə O- buraxmırdı səni? Ki, nə bilim, niyə də, yəni olmaz da, yəni getmə, dalıcatma, nəsə belə bir şeylər deyə buraxmırdı. Yəni onu bilirəm ki, buraxmırdı, yapışmışdı əlimdən. Bəş-bəş sinəmdən yapışmışdı ki, paltarımdan. Şahin çıxır qapıdan birinci, ikinci kim çıxır qapıdan? İkinci də dalıcaqda Bəkir çıxır. Bəkir çıxır. Sonra sən Sonra isə mən yenə də o halda bunlar çıxdandan sonra mən bax bu vəziyyətdə, bax burada. Bu vəziyyətdə isə gördüm ki, Bəkir əlimdə bıçağı onun dalınca çıxandan sonra gördüm bu da məni buraxmır. Buraxmadığı üçün isə bu köynəyin belə əlimdə qara sarışqan var idi. Sarışqanı işte belə soyaraq bunun əlində bunu təliyirəm qadını. Qadının əlindən çıxmaq üçün. Sarışqan bunun əlində mən də çölə çıxıram. Bura çıxıram çölə. Çölə çıxanda isə həmin o kim görsənən yer var ki, sənin oturur. Orada isə Şahinin, şeyin, Anarın, Şahinin yıxıldığını və Anar onu durğuzduğunu gördüm. Seyirəm bunun arxası cıb qaçır. Bəkir adında oğlan. Bu əlində bıçaq olan şəxs onun arxası cıb qaçırdı. Və həmin Anar olan şəxs onu ayağa qaldıraraq Anar Şahin davam edir yoluna. Anar isə əlinə daş götürərək onun qabağını belə alır da, yəni ki, sən kimin gedirsən, onu niyə bıçaqlamaq istəyirsən da, yəni tanımırsan, eləmirsən, nəyə görə? Məni bunu bıçaqla üstümə gələndə isə mən dayandım. Mən qaçmağa davam eləmədim. Gördüm bu bıçaqla üzərimə gələrək ara məsafəmiz bu qədər qalanda isə mən əlimi atıram bax bu sağ əlimi, əlimi atıram sağ cibimdən isə əlimdə balaca cibimdə qapanacaq bıçağım olur. Siz özünüzü müdafiə eləmək üçün onun üzərinə getdiniz. Bəli. Aha. Çünki niyə? O əlimdə bıçağı olduğu üçün mən əli silahsız onun qabağına durası deyildim ki. Ona görə mən də Sizin bu isə tərəfdən qaçmaq imkanınız var idi. olardı bəlkə də. O anda heç mən onu qaçmağı fikirləşmədim. Bir ağsaqqal, bir qoca qadın isə burada durmuşdu. Həmin anda isə mən dedim ki, ehtiyatlı olun, onun əlində bıçaq var. Əgər siz bıçağı belə deyək də almaq istəyirdinizsə onun əlinizdən, niyə əlinizdə bıçaq saxlamışdınız bəs? Ola bilər ki, o mənə xətər törədərsə, mən də ona xətər törətmək üçün. Göstərin, harda elədiniz hücumu? Bax, bu qapını açdı, açıb çölə çıxmaq istəyəndə isə mən ona belə Bu vəziyyətdə belə bir qucaqladım da belə. Harda? Hansı? Bax elə bax bu hadisədə. Qapıdan içəridə yoxsa çöldə? Elə bax bu vəziyyətdə. Burada qucaqlaşdım bununla. Qucaqlaşanda isə nəsə, yəni belə süpürlədim də. Süpürləyəndə isə başladı o mənə bıçaqla saldırdı. Birinci o sizə saldırdı. Bəli, çünki mən onun üstünə bıçaq vurmadım ona. Yəni ona belə xətər törətmədim. Sadəcə onu qucaqladım ki, belə sıxım da əlimdəki bıçağı almaq üçün. Saldırdın, yəni hücum elədin. İçəri hücum eləyirsiniz, amma birinci bıçağı vurur sizə. Bəli, bəli, mən ona bıçaq vurmuram. Yerə yıxılırıq və isə o məni süpürür altına, mən isə onu. Həmin anda isə də yenə də bir-birimizə saldırırıq. Yəni bıçaqla. O mənə vurur, mən də ona vururam. Bu vəziyyətdə bax həmin yerdə. Sonra isə təzədən burada uşaqlar ev yiyəsizlər olur deyəsən, çığırış bağırışlar çox olur çünki. Hiss edirəm ki, ən də camaatlar olur, ağsaqqal yerdə çöldə olur. Yəni burada da içəri girmirsiniz burada. Xeyr, xeyr, bax buradaca. Bu vəziyyətdə isə təzədən ayağa qalxaraq, mən o məni yaralayır, mən onu yaralayandan sonra ayağa təzədən dururuq. Durandan sonra isə mən özümdə ağır vəziyyətimi, ağır hiss elədiyim üçün, həm də görürəm silahımdan qan getdiyi üçün, sən bunu bu vəziyyətdə pəliyirəm arxaya və isə geri qaçmağa çalışıram. Yəni, əgər söhbət varsa, bunsuz söhbət edirəm. Çünki o insan birinci olaraq mənim qardaşımı içəridə bıçaqlayır. Niyə bıçaqla? Əgər bıçaqsız hərəkətlə söhbət olunursa, söhbəti bıçaqsız həll edirik. Zaten biz... O içəridə, belə deyək, siz dostunuzu bıçaqladığı üçün bir növdə qisas almaq istədiniz burada? Xeyr, yenə də mən qisas almaq niyyətinə almadım o bıçaq əlinə. Sadəcə ki, yəni, niyə də bu söhbəti biz dava üçün gəlməmişik yaxı bura. Mən bunu telefonda özünə də gələndə zəng elədik ki, biz sənlə söhbət eləmək istəyirik. Siz sol nahiyədə ürək yəni yerləşir də, bunu bilirdiniz, o həyat üçün vacib, əhəmiyyətli orqan olan ürəyin sol nahiyədə yerləşdiyini bilirsiniz. Xeyr, o anda heç bir şey orada. Yəni. Bilmirsiniz də ürək sol tərəfdə yerləşir. Onu bilirəm ürək sol tərəfdə yerləşdiyini. Yoxsa yəni orasına gedər, ürəyinə düşər, neynəyər, onu... Yaralamaq üçün vurmuşdunuz. Bəli, yəni aşağıdan boşluğundan ki, yaralayaraq sakitləşdirmək üçün ki, yəni çıxardım onu. Çölə ki, yəni gəl... Meyidi müayinəsi zamanı xəsarətlər onun döş qəfəsi, yəni nahiyəsində aşkar olmuş da, belə deyək. Yuxarıda? Bəli. Olar, çünki yadımda deyil də, yəni mən yenə də deyirəm, bildirəm ki, yəni yuxarıdan da, yəni onu hardan vurduğum dəqiq məlumatım yoxdur ki, yəni hardan vurmuşam, necə yaralamışam və neçə dənə... Bəkiri gördünüz, o içəridən çıxdı, çıxmadı? Hə, çıxdı, evdən çölə çıxdığını gördüm Bəkiri. Gördüm ki, Bəkir də oradan çölə çıxdı, əlimi də bıçaq. Evə çıxdığını görərək mən təzədən yenə də dava, qaçışma davam edirəm. Qaçmağa davam edirəm. Bəli. Burayla qaçmısınız siz? Hə, bəli, bu küçə ilə qalxmışam yuxarı. Anar sizi harda qarşılayır? Anar biraz yuxarıda, sonra anar məni götürərək, anarla bir yerdə qalxır yuxarı. Və anara fikrini bildirəm ki, bəs onun da əlində bıçaq, mənim də əlində bıçaq, mən də onu yaraladım və o da məni yaraladı. Anar bilirdi, sizin üzərinizdə bıçaq var idi? Xeyr, küçə ilə davam edəndən sonra anarla rastlaşdı, anarla söhbət edəndən sonra isə biraz xeyli müddətdən sonra getdi Şahinlə rastlaşdı və ondan sonra yenə də böyük yola çıxıb, çıxası oldu. Böyük yolda isə getdi, həmin keçidə kimi getdi, keçidin yanında isə anar skoru çağırdı, o keçidin yanında, o skoru isə gəldi, məni apardı xəstəxanaya. Şahin isə yarası zəif olduğu üçün dedi, mənim yaram zəifdir, sən xəstəxanaya skor ilə get, mən isə evə gedirəm. Anar məndən gedəsi oldu skoruya, Şahin isə evə gedəsi oldu. Siz evdən gələndə nə niyyətlə gəlmişdiniz? Bilirdinizmi burada nəsə bir, belə bir hadisə baş verəcək? Bıçağı götürməkdə yəni niyyətiniz nədən ibarət idi gələndə? Bıçağın niyyəti, mənim bıçağım mən dava niyyəti götürmüşəm. Hər zaman bıçağın dediyim kimi üzərimdə olub. Mən hər zaman üzərimdə bıçaq daşımışam. Sizin nəsə başqa bir deyəcəyiniz, əlavəniz? Deyəcəyim odur ki, mən etdiyim əmələ görə çox peşmanam. Çünki o insanın ölməyini də istəməzdim. Və bu boyda özümlə də gələcək dostlarımı isə yəni peşman idim. O vəziyyətə salıb, özümü də bu vəziyyətlərdə, o dostlarımı isə həmin o öləcək insanı da o vəziyyətə salmaq istəməzdim. Çox peşmanam etdiyimə görə. Sadəcə yəni üzərimizə bıçaq çıxartmadan səliqəli formada bizi söhbətə, yəni şey eləsəydi, söhbət eləsəydi, bu hadisə də bu vəziyyətdə qurtarmazdı. Zərər çəkmiş Səbinə Həsənova ifadəsində göstərib ki, kirayə haqqını İmamverdi Quluzadə tərəfindən ödənilən evdə iki uşağı ilə birlikdə qalıb. İmamverdidən əvvəl başqa şəxslə qeyri-rəsmi yaşayıb. Bəkir Qəmbərovla evləndiyini heç kim bilməyib. Onunla hadisədən bir ay əvvəl tanış olub. İyulun 29-da İmamverdi qəflətən evlərinə daxil olduqdan sonra ona evləndiyini deyib. Bu hadisə ana söyüşünə görə baş verib. İmamverdi ilə Şahin gələnə qədər Bəkirdən bıçağı yerinə qoyması üçün ona yalvarıb. Gələn adamlar onunla dalaşmayana qədər bıçaqdan istifadə etməyəcəyini söz verib. Bəkirin Şahini bıçaqla vurmasını görməyib, lakin sonuncunu ucadan məni bıçaqla vurdu, qaçın söyləməsini eşidib. Məhkəmə iclasında İmamverdi Quluzadə və Şahin Əhmədov ittihamlar üzrə özlərini təqsirli bilməyiblər. Zərər çəkmiş şəxsin hüquqi varisi Rübabə Qəmbərova ifadəsində göstərib ki, oğlunu İmamverdi Şahin, Anar və Səbinə ilə birlikdə öldürüb. Lakin Səbinə Həsənova ilə Anar İbrahimov cinayət məsuliyyətinə cəlb olunmayıblar. İbtidai istintaq düzgün aparılmayıb. O, təqsirləndirilən şəxslərə ən ağır cəza verilməsini xahiş edib. Mənə icazə verin sözümü deyim görüm, Anar niyə tutulmur? O vaxt işi aparan prokuror hansı şərəfsiz ondan pul alıbdır? Hansı alçaq ondan pul alıbdır? Ha? Şahid Qədir Ələkbərov ifadəsində göstərib ki, iyulun 29-da iş yoldaşı ona zəng edərək İmamverdinin adam bıçaqlaması barədə məlumat verib. Bundan sonra xəstəxanaya gedib. Eşitdiyinə görə Şahin Səbinəyə zəng edib İmamverdidən əl çəkməsini bildirəndə Bəkir ona qarşı nalayiq ifadələr işlətib. Mübahisə buna görə baş verib. Nə işləyirsiniz? Tikinti materiallarında işləyir, fərqləşdir. Hadisə mənim məlum oldu ki, belə-belə hadisə baş verib. Hardan məlum oldu? İşçimizdən gəlir. O birisi işçimizdən gəlir ki, İmamverdi döyüşüblər, bıçaqlaşıblar, balnica gəlir. Həmin gün iş günü idi, məsələn, hadisə baş Hə, verib. iş idi. Gəlməmişdi. Yox, işləyib. İşdən getdi hadisə yerinə. Yox, iş qurtarmışdı, getmişdi. Bunlar hadisəni törədəndə saat 11 idi necə. Mən məhəllədə idim, mənə o birisi işçimizdən gələyəndə maşın xodlayıb getdim balnicaya. O momentdə gördüm ki, Şahin gəldi qıraqdan. Şahin ələdilər ki, get qırağa, ya, bu proses olubdur. İndi bunlar da əsəbi olanlar, Şahinə ziyan vuranlar, nəsə eləyənlər, xəsarət yedilər. Şahinə əlimlə uzaqlaşdım, qırağa getdim. Qapı, valideyn qapısında. Getdim, yaxınlaşdım buna ki, sən orada olursan, bu proses nə tər oldu, nə? Dedi ki, mən də yaradım. Buna dedim, qaçmaqdan heç nəyin bir şey yox. Gəl gedək, təslim ol. Sən də orada olursansa prosesdə. Gedək təslim ol. Mən bunu oturtdum öz maşınıma, apardım Suraxanların polisləri. Onlar da sağ olsun, şeylərlə, kömək elədilər, skoru çağırdı. Skoru ilə dalbalaq, gətirib bunu da qoyduq balınca. Xəstəxanada olarkən, bax, biri xəsarət alır müalicədə, biri sonradan görürsüzlük gəlir. O üçüncü Anar haradaydı? O da Anar. Anar hansısa bir xəsarəti. Yox, yox, yox. Ümumiyyətlə, Anardan salamat idi, vəziyyəti Yaxşı, normal. Soruşa bildiniz ki, nə baş verir, nədir, nədir? Yoxsa bunları sizə ümumi eşitdiklər? Yox, yox, bu ümumi eşitdiklər, mən ondan belə... Anar dedi ki, məsəl üçün, mən orada olmuşam, görmüşəm bu hadisəni. Bəli. Yəni Şahin hadisə birbaşa şahidi oldu. Orada olmayıbsa, niyə oradan danışır? Deyir ki, başqalarından eşitdiklərindən danışır. Başqa sualımda da buna mən nə deyim, orada olmayıb, mən buna heç nə deyərəm. Deyir, mən orada olmayıb, orada olsam buna sual verirəm, amma orada olmayıb. Bibi, mən yenə də Bir deyirəm. dəqiqə, bir dəqiqə. Bir dənə söz deyim. Bəs mən özüm dedim ki, mən o uşağı vurmuşam, kəllə ilə bir yumruqla vurmuşam, mən sənə elə bir söz deyim. Yox, yox. Bir də mən bunu da özü də vurğuladı ki, mən buna deyəndən sonra ki, bəs təslim olmaq lazımdır, getmək lazımdır. Bu özü də, özü könüllü, öz razılığı ilə dedi ki, məni apar, təhvil ver Suraxanların polisləri. Başqa sual verdi. Dedi, mən dedim, kəllə vurmuşam. Mən onu vurmuşam. Yox, mən yenə deyirəm, mən bayaq da dedim, dəfələrlə vurğuladım ki, o danışıqları mən qıraqdan eşitmişəm. Siz nə bildiniz ki, bax, çöldə yaralı var, çıxdınız çölə. Deyirsiniz ki, mən... Bütün qonşular çıxmışdı. Nəyə çıxmışdı? Səsküyə çıxmışdı. Səsküyə çıxmışdı. Siz çıxanda o yaralı küçədə idi, yoxsa evin həyətində? Yox, həyət çöldə idi. Çöldə idi. Dediyim kimi, dedilər səsküy gəlir. Sən qapını bağlayın. Mən gəldim, çatdım ki, yaralı uzanıb yerə. Heç kim də yaxın durmur. Ha, sən gəlib çatanda bir səsküy var. Ha, öyle çıxıb getmişlər. Kim bilir ki, səsküy var qapını? Evdəkilər... Evdəkilər zəng elədilər, də mən. İmamverdidən başqa gələn görürsünüz o sizin evdə? İmamverdidən yox, bir də Yasin geçən. Onu görmüşlər. Onu da bir dəfə. Bir dəfə görmüşlər. Bilirdiniz kim kimi gəlir? Qardaşıdır, qohumudur, yoldaşıdır? Vallahi bunlar müsəlman tanıyırdı, mən heç ilə... Bilmirdiniz. Soruşma ilə. Aydın, başa düşürəm. Məhkəmə İmamverdi Quluzadə və Şahin Əhmədovun Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə, 157.2-ci Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilmiş əsaslar olmadan ev sahibinin iradəsi ziddinə zor tətbiq etmə ilə mənzilə daxil olma və 221.2.1-ci xuliqanlıq, qrup halında və ya təkrar törədildikdə maddələri ilə nəzərdə tutulmuş cinayət əməllərini törətmələrini tam sübuta yetirilmiş hesab edib. Onların cəzadan azad olunması üçün əsaslar yoxdur. Hər birinə həmin maddələrin sanksiyaları həddində azadlıqdan məhrum etmə növündə cəza təyin edilməlidir. 2024-cü il oktyabrın 14-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzalarını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə İmamverdi Quluzadə 17, Şahin Əhmədov 2 il müddətinə azadlıqdan məhrum olunublar. Hökmü